Choose a line of compound nouns. Compound nouns bilirik ki, mürəkkəb isim istəyir bizdən. İsim. A variantına baxdıqda leadership burada görürük. Ship bilirik ki, şəkilçidir və bu şəkilçi vasitəsilə yeni bir düzəltmə söz yaranır. Daha sonra hood şəkilçisini görürük. Hood da yeni bir söz yaradır. Deməli A variantı səhvdir. B variantında post və man sözlərini görürük. Bu düzgündür. Daha sonra oil və worker sözlərini görürük ki, mürəkkəb isim yaradır və beləliklə oil worker da düzdür. Daha sonra digər variantlara baxaq. C variantının development şəkilçisini görürük. Ment şəkilçisi dediyimiz kimi sözə birləşir, yenidən yeni bir düzəltmə isim yaradır. Newspaper isə mürəkkəb isimdir. Lakin birinci tərəf yanlış olduğuna görə burada biz variantı götürməyəcəyik. C variantı da səhvdir. Daha sonra D variantında sandwich, kindness. Sandwich sadə isimdir, yəni adidir. Kindness isə ness şəkilçisi var və buna görə də bu variant ümumiyyətlə səhvdir. Daha sonra Y variantına baxdıqda information, burada tion belə deyək şəkilçisini görürük. Bu da ola bilməz. Ona görə yanlışdır. Progress də götürmürük. Y variantı da səhvdir. Beləliklə düzgün cavabımız B variantı. Postman və oil worker'dır.